Bayağıdan burada oğlanları yola salırıq, amma bizim gözəl bir xanımımız var. O hamıya ekskursiyalarda yol göstərir, amma səhnəyə yolu təzə-təzə tapır deyəsən. Necəsiz Şahnaz xanım? Salam, təşəkkür edirəm. Yaxşıyam, siz necəsiz? Yaxşı, şükür Allah. Hazırsınız səhnəyə çıxmağa? Hazırım. Sizcə hansı asandı da bu səhnədə kiməsə yuxarılara yolu göstərmək ya ekskursiyalarda? Mən elə gəlir ikisi də eynidir. Yəni ikisi də oxşardan azından. Çünki ikisində də insanlara bu vədiqə şəkildə yol göstərirsən. Bir şey də soruşum sizdən. Mən anladığım qədəri sizin ingilis dili danışıq qabiliyyətiniz də var, düzdür? Mən 6 dil bilirəm, bəli. Stand-up'ın vətəni Avropa, İngiltərə, Amerikadır. Gələcəkdə xarici dildə stand-up danışmağı qarşınıza məqsəd qoymuşsunuz ya yox? Aha, bəli. Artıq turistlərlə bir neçə dəfə bunu eləmişəm hətta. Okey, biz sizi burdan yola salırıq səhnəyə və sizə gələcəkdə arzu eləyirik ki, xarici, belə deyim, o dildə olan stand-up-larınızı da danışıb bizi oralarda təmsil eləyəsiniz. Herkəsə salam. Bu yarışın iştirakçılarından biriyəm mən də. Adım Şahnaz. Bələdçi kimi işləyirəm. Hal-hazırda Azərbaycanda artıq bunu bilirsiniz. 29 yaşım var. Son 29 ildə subayam. Bugün... Yəni, bunu deyərkən niyyətim səhv anlaşılmasın. Qəti şəkildə bura özümə evlənəcək birini tapmağa gəlməmişəm. Xahiş edirəm. Sadəcə özümlə bağlı məlumat verərkən detay belirtməyi, detay verməyi sevdiyim üçün, yəni detay verdim. Bugün mən keçən dəfəkinin daha geniş versiyasından danışmaq istəyirəm. Evdən danışmaq istəyirəm, anamla, atamla danışmaq istəyirəm. Keçən dəfə anamın texnologiyana yeni tanış olmağından danışmışdım. Bugün danışmaq istəyirəm ki, o nə edir, televizora baxarkən nə edir, kinolara baxarkən nə edir, mənlə münasibət nədir? Mənim mamam belədir, kinoya baxarkən, hər hansı bir kinoya baxarkən, xəbərlərə baxarkən hadisələrin içində çox hiss eləyir özün. Məsələn, qorxulu kinoya filan baxanda, bilirsiniz, qorxulu kinolarda bəzən o çox gözəl qızlar olur, adətən birinci öldürülürlər, bildiniz hansılar. Anam olaraq baxanda çox kinonun içinə girir, deyir ki, ay qız, ay qız, getmə ora, getmə, getmə, öldürəcək səni. Görsən. O da mənə qulaq asmadı, sən kimi gör, axırın oldu. Mən həmin an əlimdə nəsə, mütləq şəkildə nəsə yiyərək kinoya baxıram bu arada, yəni boş-boş getmir belə deyim. Ondan əlavə, necə? Bilinmir amma. Bilinmir, bilirəm, çox arıqam yəni, bilirəm, niyə deyirlər, həmişə deyirlər ki, çox arıqsan, əslində, mən də deyirəm ki, sümüyüm iridir. Ondan əlavə, məsələn, kinodan başqa nə edir? Xəbərlərə. Xəbərlərə çox ürəklə baxır. Hətta Space TV-nin əməkdaşlarından biri olan Elvin Baskalıya qardaşımdan daha çox güvənir. Onun dediyi hər şeyə inanır. Bir şey olanda, yəni doğma qardaşıma zəng edib dostlarından soruşur haradadır. Elvin Baskalı deyirsə, sabah filan şey olacaq, qulaq as, Elvin Baskalı dedi. Sonra başqa nə edir? Mənim mamam çox qəşəng uydura bilir. Necə uydura bilir? Çox qəşəng yalan danışa bilir. Hətta bəzən bizim uşaqlığımızla bağlı elə hadisələri elə danışır, yəni bizi döydüyü hadisələri elə danışır, elə çıxır ki, sanki biz onu döymüşük. Gəlir, məsələn, keçən dəfə, bilmirəm, siz tərəflərdə olur ya yox, bəzən görsəz, qohumlar arasında bəhsli olur, yəni bir-birinin bəhsində nələrsə eləyirlər. Bizimkilər ortamda danışırdılar falan. Mamam deyirdi ki, mənim mamam rus yazıçınıdır biraz. Rus aksenti ilə danışır, məndən fərqli olaraq. Bilirsiniz, keçən dəfə bizə də Şahnaza elçi gəldi. Oğlan prokuratura da işləyirdi. Yaxşı maaş alırdı. Evi, maşını var idi. Nu, biz yox dedik. Mənə niyə demədiniz? Gözəl. Bəlkə mən hədiyəcəydim. Yəni, belə xüsusiyyətləri var, çox qəribə xüsusiyyətləri var. Bir də nə edir mənə adətən? Məni pis hərəkət elədiyim zaman, yanlış bir səhv elədiyim zaman həmişə ata tərəfim oxşadır. Elədiyim hər səhvdə bibis fəət, bura gəl. Az, bibisi, bura gəl. Yazıq bibi, yəni, heç aidiyyəti yoxkən həmişə o gedir söhbətdə, çuşu və paxmer gedir də, yəni, konkret.
Sonra mesela anamdan danıştım. Geçen defa, bu defa danıştım. Çok danışmayayım. Özü biraz şiddete meyilli insan olduğu için eve gitmeyi istedim. Mama seni sevirem, bunu bilirsin. Eve gelmeliyim. Gideceğim yerim yoktu. So, atamdan danışmak istedim. Anamdan farklı olarak atam çok pozitif, realist, hayalperest, destekleyen biridir. Çok, hakikaten çok destekleyen biridir. Belə ki, mən təhsil hayatım boyunca çok savadlı biri olmuşam. Təhsil, yani təhsilli biri olmuşam, bakalavr boyunca, magistr boyunca. Subnimdan mesajlar veririm burada. Təhsillerimi tamamlamışam filan. Çok yani, okuyan tələb olmuşam, belə deyim. İkinci kursda okuyarken, mən BMT'den, BMT'nin Koreya'da bir tədbirə dəvət edilədilər. Koreya'da BMT'nin ərzaq qıtlığına karşı tədbiridir. Azərbaycanlı qız kimi birinci atama zəng elədim. Dedim ki, ata qurban, dedim, ata, bəs mən BMT'yə dəvət ediblər, Koreya'da BMT'nin ərzaq qıtlığı ilə bağlı tədbirə dəvət ediblər. Dedi, ata qurban, nə ilə bağlı? Dedim, ərzaq qıtlığı. Dedi, ata qurban, sən getməsən də kömək eləyə bilərsən BMT'yə əslində. Sən, dedi, yeməyi biraz azaltsan, həm bizə ailə büdcəsinə kömək eləyəcəksən, həm BMT'yə. Gözəl. Yani artık danışılarına istəyirsiniz necə dəstəkçi bir ataydı mənim üçün. Sonra ne inirdi məsələ? Mən uşaq olarkən indiki kimi, uşaq olanda sümüyüm iri deyildi bu arada, kök idim. İndi tərsinədir, sümüyüm iri de özüm arıqam. Uşaq olanda yeməkləri, yemək yiyirdim falan filan. Bir dəfə atam anama bir duxu almışdı, ətir hədiyə eləmişdi. Ətirin iyi o qədər mənə nito təsir elədi, yəni çox xoşuma gəlmədi belə deyim ətirin iyi. Mən haradasa bir gün yemək yemədim. Səhərdən axşama qədər yemək yemədim. Mən də gördüm, atam nəsə fikirlidir, bütün günü fikir eləyir falan. Dedim, indi dərd çəkir ki, uşağım acıdır, heç nə yeməyib falan. Səhəri gün işdən gəldi, oduqdan 3 dənə də alıb gətmişdim. ki, yəni ailə büdcəsini qorumaq naminə, belə deyim. Bu dediklərimdən əlavə, mən atamla çox yaxınam. Hər, məsələn, sirlərimi filan atamla bölüşürəm. Universitet vaxtı bir oğlandan xoşum gəlirdi. Getdim, dedim ki, dedim, ata deyə sən aşıq olmuşam. Mədəmdə kəfənəklər var, elə bil. Dedi, ata qurban, onlar da yiyibsən. Bir də, məsələn, qohumlarda filan deyirlər ki, niyə evlənmirsən də, sən 29 yaşın var artıq, ərə get də, birini tap get falan. Atam deyir ki, o kim istəsə atası onu alacaq. sağ olsun, yəni. Ondan əlavə, başqa yəni çox, yenə dediyim kimi, çox dəstəkləyir məni hər məsələ ilə bağlı, hər şeylə bağlı. Bir də atamın çox qəribə xüsusiyyəti var. Mən əminəm ki, sizin atalarınızda da var. Ya da elə düşünürəm ki, sizin atalarınızda da var. Mənim atam sənədli filmlərə baxmağı çox sevir. Məsələn, kino, yəni təbiətdə baş verən bütün heyvanların ovlanma metodlarını bilir. Yəni necə cütləşdiklərini bilir, ki hansının hansı sezonda övlad dünyaya gətirdiyini bilir. Amma 30 ildə anamın ad günün bilmir. Gözəl, bravo. Belə, bu qədər. Təşəkkür edirəm. Bir də bir şey bildirim. Sonda bayaqdan mənim müəllimlə bağlı nələrsə deyilirdi burada. Müəllim özü hal-hazırda burada yoxdur səhhəti ilə əlaqədar olaraq. Yəni, müəllimi seçməyimdən də mənim oğlan seçməyimin necə düz olduğunu görürsünüz. İlk görüşdə atırlar məni. Bravo! Bravo! Qəşəl! Qəşəl. Yox, əslində biz sənə atmayacaq. İndi əlbəyə bilmirik. Yox, o da atmaz sözsüz ki də, yəni... Yəni, çox sağ ol ki, bizi seçməmişsən, bu dəqiqə sağlam. Əslində, yəni, mən demişdim sizin gözünüz olduğu, inanmamışdınız. Gördünüz, yəni, müəllimim gələ bilmədi. Amma əslində, belə deyim, mən də 120 kilo olan vaxtlarım olub. Məndən soruşan, deyirəm ki, oğlum, mən havadan kökəlirəm. Səndə nədəndir? Sudan. Sudan, hə. Ya sudan olur, ya havadan. Yeməkdən heç farkı olmur ki. Mən Şahnazın səs tembrini o qədər çox istəyirəm. Həqiqətən adam dinləyəndə, böyle gözü yün belə dinlər Şahnazı. Həm gülürsən, həm dincəlirsən. Şahnazın özünün fakturası belə bu səhnəyə yaraşır. Buruq saçlar belə. Hə. Sadəcə olaraq, müəllimi düzgün sesmirdə, buruq tərəfdən gəl, gülünü seçər. Ya, mən yaşamaq istəyirəm. Mən çox qəşəm. Çox qəşəng zarafatlar elədin, həqiqətən səhnəyə yaraşırsan. Bəlkə indiyə qədər çıxan iştirakçıların içində ən pozitivlərdən birisən. Səməndər, buyur. Yox, sən sonra məndə. Heç problem. Yaşda da böyürsən. Yox, belə böyürsün, yey bilərsən axsən. Mən əslində çıxışın ortalarına kimi biraz ruhdan düşmüşdüm ki, seçim turundakı Şahnaz deyil bu elədir.
Amma 4-cü zarafatdan sonra qayıtdı Şahnaz. Qayıtdı, qayıtdı. Əla idi. Sonda möhtəşəm oldu. Mən bilirəm ki, o zarafat bu gün burada hazırlandı. Axırıncı zarafat mən bilən. Yoxsa o qabaqcadan var idi? Əli Bey hal-hazırda yəni. Mən deyirəm, o bugün pişən zarafatdır. Dünən yazmamışdı da, sənə ki, gəlməyəcəm mən. Yəni, bu yenə də göstərir ki, özü yaza bilir, qabiliyyəti var. Yəni, bu möhtəşəmdir. Mən sənə təbrik edirəm. Çox sağ olun. Əvvəlində biraz mənə də darıxdırıcı gəldi. Dedim ki, yəni, biz səhv eləmişik kimi gəldi. Sonradan götürdüyün zarafatlar, çox maraqlı zarafatlar var idi. Bilirsən ki, misal üçün, zarafatın sonluğu harada olmalıdır, necə deyilməlidir filan. Bayaq ki, oğlana dediyim səndə də var idi. Zarafatdan sonra deyənmək ki, eləsi var idi, misal üçün, zal gülmədi, sən onu da deyənirdin ki, gülün, bu şey var idi. Onlara biraz diqqət elə. İkincisi, məncə biraz tempivi qaldır. Sürət yoxsa... Temp, danışıq enerji tempini. Ki, biraz belə, bəzən mən hiss edədim, biraz, bilməm, mən bəlkə də yorğunam, amma biraz yuxu bazon gəldi mənə biraz. Məncə biraz enerjini qaldırsam, biraz məncə daha yaxşı, yəni çıxışı, zarafatları daha, necə deyərlər, hədəfə vura bilərsən. Əgər Şahnazın çıxışına başqa bir fikriniz yoxsa, mən Şahnaz xanımı yerinə yola salım, mən çox razı qaldım. Çox təşəkkür edirəm sizə.